Salam şagirdlərim. Bugün sizinlə 6-cı sinifin BSG 1 nümunəsinə baxacağıq. Birinci sualımıza baxaq. Yolun 30% gedildikdən sonra neçə faizi qalır? Hər şey 100% olduğuna görə 30% gedilirsə 100-dən 30 çıxırıq, qalır 70%. İkinci sualımız. A bölünsün B nisbətində B-ni 3 dəfə artırsa qismət necə dəyişər? A bölünsün B-dir. B-ni 3 dəfə artırsa məxrəcə 3 düşəcək. Deməli, A bölünsün B nə olur? 3'te 1, yəni 3 dəfə azalır. Bu da oldu B variantı. Üçüncü sualımız. A və B qarşılıqlı sadə. Qarşılıqlı sadə ədədlərin abı bu 1-ə, A kübü hasilinə. Cavab oldu C variantı. Dördüncü sual. Doğru müqayisəni göstərin. Modulda, biz bilirik ki, modulda müsbət çıxır. Modulda 7-nin, mənfi 7-nin qabağında mənfi. Eləyir bu mənfi 5. Kiçikdir, mənfi 7. Mənfi 7 mənfi 5-dən böyük deyildir. Deməli, bu səhvdir. Digərində 4 kiçikdir 2-dən. Xeyr, bu da səhvdir. Digərində mənfi 5 kiçikdir 1-dən. Bəli, bu doğrudur. C variantı cavabımızdır. 63-ün 9'da 2 hissəsini tapın. Ədənin hissəsini tapmaq üçün 63'ü 9'a bölürük, 2'yə vururuq. Bu da 7 və 2, 14. 14 da A variantıdır. 6-cı sualımız. Tənasübdür. Biz tənasübdə demişik ki, kənar hədlər hasili orta hədlər hasilinə bərabərdir. Deməli, x vurulsun 30 bərabərdir 25 vurulsun 4'ə. X deyilir 100, 100'ü bölürük 30'a. Sıfırlar getdi, 10 böl 3. Çevirəm bunu düzgün olmayanı qarşığa 3'dən 3'də 1. B variantı cavabdır. 7-ci sual. 24'də 16 kəsini ixtisar edin. 8'e gedir. Bu 3 dəfə, bu 2 dəfə. Qaldı 3'də 2. 8-ci sual. Deyir, A'nın kubu 64'dür. A'nın kubu 64'dürsə, ayımız eləyir 4. 9-cu sual. 9 fərqli bir işi 10 günə götürürsən, 9 fərqli 10 günə görürsə, 6 fərqli x günə görür. İş məsələsi demişik ki, tərs mütənasibdir. Deməli, 6'nı vururuq x-ə, 9'u vururuq 10'a. 90'ı da bölürük 6'ya, 15 günə. 10-cu sual. Bir boru boş hovuzu, bir boru 12 saatdə, digəri 15 saatdə doldurur. Eyni zamanda iş məsələsi də, boru məsələsi də, hovuz boru məsələsi, bunlar tərs mütənasibdir. Deməli, 12'də 1'in üzərinə 15'də 1'i gəlirik. 12 ilə 15'in kübü bizim üçün olacaq. Neçə götürək burada? 60. 60'ı 12'ye böləndə 5, 60'ı 15'e böləndə 4. 60'da 9. Bunu ixtisar eləyək. Bu gedir 3'ə 20 dəfə, bu 3'ə gedir 3 dəfə. 20'də 3. Deyir, 1 saat hansı hissəsi dolar? 20'də 3 hissəsi dolar. 11-ci sual hesablamadır. Birinci möhtərizdən için hesablayırıq uşaqlar. Deməli, 33'də 5'i vururuq 2 tam 5'də 4. Vur 3 tam 3'də 1. Üzərinə gəl 5 tam 3'də 1. Bölünsün 5'də 16. Birinci vurmanı eləyirik. Əlbəttə, vurmanı eləyərkən düzgün olmayan kəsrə çeviririk. 5 dəfə 2, 10, o da 4, 14. Vurulsun 3 dəfə 3, 9, o da 1, 10. Ondan 5 getdi, 2 qaldı. Burada 3'də 28. Yəni 9 tam 3'də 1. Digəri çevirəkəni 3'də 5, 3'də 16'nı bölürəm 5'də 16'ya. Böləndə də qalır 3'də 16 vurulsun 16'da 5. 16 ilə 16 getdi, qaldı 3'də 5. Yəni 1 tam 3'də 2. İndi 9 tam 3'də 1'in üzərinə 1 tam 3'də 2'ni gəlirik. Bu da eləyir 11 tam. Sonra deyir 33'də 5'i vur 11'ə. Bu da eləyəcək 3'də 5. Keçək 12-ci sualımıza. Əkin sahəsi 30 hektarıdır. Artıdan sonra 48. Deməli 30 hektar bizim üçün 100%'dir. 48 hektar olursa neçə hektar artırılıb? 18 hektar isə bizim üçün x faizdir. X'i tapanda 18'i vururuq 100'ə, bölürük 30'a. İxtisar eləyir 0'dan 0 getdi, 18'dən 3'ə getdi, 60. Deməli bu 60% artırılıbmış.
Növbəti 13-cü sualımız. Birinci ədəd ikincinin 40%. Məsələn, A, B-nin 40%-dir. Buradan alınır ki, 100A bərabərdir 40B-yə. İxtisar eləyə bilərik. 5A bərabərdir 2B-yə. Deyir, ikinci ədəd birincinin neçə faizidir? Deyir ki, yəni B A-nın neçə faizidir? Bu zaman B-ni bölürük A-ya, vururuq 100-ə. Buradan alınır 100B böl A. Eğer 2B 5A'dırsa 100'e getirmek için bunu da 50'ye vuracağım. Bunu da 50'ye vuracağım. Deməli bu 250 A'ymış. 250 A bölünsün A. Deməli 250. Demək 250 faiz eləyirmiş. Və yaxud bunu rahat yolunda öyrədim uşaqlar sizə. Bir obrinin 40 faizidirsə, 40 faizi biz nə yaza bilərik? %40. Eğer birinci ikincinin %40'ıdırsa, deməli ikinci birincinin tersi olacak. 40'da 100 olacak. 40'da 100'de bir faizi tap da vursan 100'e. Yine buradan 250 faizi alabilirsiniz. Devam edelim. 14. sual. Duz qaydasını qablar qaydası ilə yazacağıq. 3 dənə qab çəkirik. Bu da yekun. Deməli 90 litr 60% doz məhlulunun nə qədər su? X gram su tökürük. Suyumuz bilir ki 0%lidir. 30% mi? 30% alınsın. Deməli ümumi məhlulda 90 plus x. Deməli burada məhlulu yazırıq. Burada da məhlulu, burada da məhlulu. Ya da saxlayın. Su 0%-dir, duz isə 100%-dir. Vururuq normal qaydada. 90 vur 60. Üzərinə gəl x vur 0 bərabərdir. 30 vurulsun 90 plus x-ə. X vur 0 getdi bu. 90'a vursan 60'a 30'a böləndə 90 plus x bərabərdir. Buradan alınır ki 180. X də bərabərdir. 180'dan 90 çıxırıq. 90. Devam edelim. 15. sualımız. A'mızı verip, B'mizi verip, C'mizi verip deyir ki bunu hesaplayın. Modulda A plus B birinci sualımız. Modulda A plus B 15. Üzerine gel mənfi 24. Çıxılsın C minus B. 45 çıx mənfi 24. Deməli A plus B mənfi 24'dür. Deməli biz 15'dən 24'e çıxacağıq. Buradan eləcək modulda mənfi 9 çıxılsın. 45 çıx mənfi 24 mənfi uşaqlar müsbət verir. Yəni 45'in üstünə biz 24'ü gələcək. Bu da eləcək 69. Bu da eləyir 9 çıx 69. Bu da elədir mənfi 60. Deməli 1'ə getdi B variantı. 1'ə uyğundur B variantı. Keçək ikincisine. A üzerine gel. A'mız 15'ti. Üzerine gel. Modulda C minusa 45 minus 15 çıxılsın. Mənfi B. Mənfi B'miz mənfi 24'ün mənfisi 20 müsbət 24 vurulsun 2. 15. 45'ten 15 çıxanda 30. Moduldan elə 30 çıxır. Çıxılsın 24 dəfə 2'də 48. 15'in üstüne 30 gəldi 45. 45'ten 48 çıxanda eləyir mənfi 3. Mənfi 3'də A variantı getdi 2. 3'ə də qalır. C variantı. Ama gəlin hesablayın. Mənfi 2 olsun. Modulda C minus B 45 minus mənfi 24. Modulda çıxılsın. Mənfi B 24 eləyir. Üstünə gəl 15. Deməli mənfi 2 vurulsun. 45 üstə gəl 24 olur. 45'in üstünə 24 gələndə elədi. 69 çıxılsın. 24'ün üstünə 15 gəlirik. Bu da eləyir 39. Mənfi 2'ni 69'a vururuq. 2 dəfə 9 18 1 yer. 2 dəfə 6 12 138 mənfi 108 çıxırıq 39. Bu da eləyir mənfi 170. Bu da getdi C variantı. Bu qədər uşaqlar.